Antterror əməliyyatı ilə şimaldan cənuba bir daha göstərirəm. Murovdağ, Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan istiqamətində bölmələrimizin da daxil olmaqla dövlət başçımız qeyd etdi. Murovdağdan Araçayna qədər. Dövlət sərhəddimiz bərp edildi. Bunun əlavə əlverişli dər... mövqelər dedikdə konfrans sərhəddi həmin siz qeyd etdiyiniz mövqelər nəzərdə tutulur. Bu təxribata qədər vəziyyət necə idi istərdim ona da bir qeyd etmə etmək istəyirəm ki, əlverişli mövqe düşmənin bütün vizual görünüşü, nəqliyyat vasitələri, kommunikasiya vasitələrinə nəzarəti əldə etdi və bundan sonra Azərbaycan ərazisində təxribat törədəcək bir təhlükəsizlik zonası yaratdırır ki, bu da bizim öz dövlət sərhədlərimizin çərçivəsində daxili çərçivəsindədir. Biz heç bir dövlət sərhəd pozuntusu etməmişik.